Ufa'da kanat yolu dayanıb. Sərnişinlər bir neçə metr hündürlükdə havada asılı qalıblar. Ümumilikdə funikulyorun kabinələrində 9-u uşaq olmaqla 35 nəfər olub. İnsanların aşağı düşməsinə kömək etmək üçün hadisə yerinə xilas edicilər cəlb olunub. Zərər çəkənlərin olmadığı bildirilir. Məlum olub ki, kanat yolu dayaqlardan birində kabeldə qəza səbəbindən dayanıb. Funikulyor təmirə bağlanıb.